Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz ve değerli müslüman kardeş ve bacılarım. Deməli, Ramazan boyunca orucu pozan ve pozmayan amillərə toxunmağa devam edirik. Ağrı kesici, həmçinin sakitləşdirici ve bu kimi iğneler vurmaq, vitamin vs. kimi iğneler, glukoza, yəni damara, vena daxilinə vurmaq, bunlar orucu pozur yoxsa pozmur? Bunlardan değerli müslümanlar söylediğimiz kimi ağrı kesici olsun, istər insulin olsun, istər bu prebifikalar olsun, uşaqlara vurulan prebifikalar. Bunların heç biri orucu pozmur. Bunların heç biri orucu pozmur. Orucu pozan yalnız və yalnız bədəni gücləndirənlərdir. O iğnələr ki, vitaminli kompleksdir və yaxud da glukozadır ki, hansı ki damara vurulur. İnsanı gücləndirirsə, yəni insana qida kimi verilirsə, o iğnələr bunları vurmaq orucu pozur. Bunları vurmaq orucu pozur. Lakin digər ağrı kesici iğnələr, sakitləşdirici iğnələr və s. kimi iğnələri vurmaqda heç bir problem yoxdur. Ona görə də bu kimi iğnələri vurmaq orucu pozmur, heç onun savabını da aparmır. Hətta məsələn diş çəkdirdiyiniz zaman dişə vurulan ağrı kesici belə iğnə də o da oruca heç bir təsir yoxdur. Yalnız və yalnız söylədiyimiz kimi orucu pozan bədəni qüvvətləndirən vitaminlər vurmaq və yaxud da ki glukoza və s. kimi qidalandıran İğnələr vurmaq bu orucu pozur. Bunlar hər birisi orucu pozur. Allah'a emanet olun. Növbəti dərslərdə görüşənə qədər.